Dekabr ayı ərzində hər buraxılışımızda söz verdiyim kimi yeni il hədiyyəsi oynanılacaqdır. Hal-hazırda biz keçən çəkilişimizdən olan qalibi müəyyən edəcəyik. Tam şəffaflığından əmin olmanız üçün biz qalibi müəyyən edən zaman video ilə qeydə alacaq. Və qeyd etmək istəyirəm ki, qalibi müəyyən etdikdən sonra yeni hədiyyə oynanılacaqdır və bu hədiyyəmiz isə Storm Capoeira-dan t-shirt olacaqdır. Əgər bu mayka sizin olmasını istəyirsinizsə, 3 sadə şərti yerinə yetirməlisiniz. 1. Kanalımıza abunə olmaq, 2. Videomuzu bəyənmək, 3. isə şərh yazmaq, yəni komment yazaraq fikirlərinizi bölüşmək. Və beləliklə keçid edirik komment yazanların adı olan çarxı fırlamağa. Baba Axundov, təbriklər, siz bizdən bir aylıq pulsuz məşq kuponu qazandınız. Baba mənim uşaqlıq dostum, çox sevindim onun qalib olmasına. Baba bəy öz kommentində qeyd etdiyini istərdim səsləndirəm. You deserve the best, yəni ən yaxşısına layiqsən. Çox sağ ol qardaşım, əlimdən gələn edəcəm ki, yaxşısına layiq olum. Təbii ki, siz izləyicilərimin dəstəyi ilə. Bugünlük bu qədər, bu videomuzun altından komment atmağı unutmayın ki, növbəti yarışmada qalib olma imkanını əldən verməyəsiniz. Sağ olun.